Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İranın rəsmi İran qəzeti Hüseynnun qruplaşmasının üzvləri ilə müsahibələr keçirib. Xarəs xəbər verir ki, bu müsahibə Azərbaycan hakimiyyətini hədələmək və aşağılamaqla yanaşı, bəzi həqiqətləri də üzə çıxarıb. Şeyxünün qruplaşmasının qurucusu Tövfid İbrahim Biqli müsahibəsində Qasım Süleymaninin bu qrupun yaranmasındakı rolu haqqında deyib. Hacı Qasım bir gün Suriyada müharibənin bitəcəyinə inanırdı, lakin müqavimət oxunun işi İsraillə birlikdə Cənubi Qafqaza keçəcəkdi. Bu səbəbdən o, strukturlardan yan keçərək Şeyxunovun nizamnaməsini imzaladı. Bu müsahibədə iştirak edən qruplaşmanın digər üzvləri Orxan Məmmədov, Musa Əsədzadə və Əkrəm Haczadədir. Şeyxunov qruplaşmasının üzvləri 2018-ci ildə Gəncə icra hakimətinin başçısı Elmar Vəliyevə qarşı sui-qəsd cəhdinin məsuliyyətini dolayısı ilə öz üzərlərinə götürüblər. Qeyd edək ki, Qasım Süleymani 3 yanvar 2020-ci ildə abaşın zərbələri nəticəsində İraqda öldürülüb. Türkiyə silahlı qüvvələri, dost və müttəfiq ölkələrin, o cümlədən Şimali Kipr Türk Respublikası, Azərbaycan və Libiya'nın haqlı mübarizəsini sonadək dəstəkləyəc. Bunu Anadolu hərbi gəmisinin Türk ordusuna istimarlə verilməsi mərasimində çıxış zamanı ölkənin müdafiə naziri Hulusi Akar bəyan edib. O bildirib ki, Türkiyə silahlı qüvvələri dünyada çox az ordunun əldə edə biləcəyi yüksək texnologiya və əməliyyat üstünlüyinə malikdir. Biz sərhədlərimizin təhlükəsizliyini təmin edir başda PKK, PYD, YPG olmaqla bütün təşkilatlara qarşı mübarizə aparırıq. Dənizlərimizdə və səmamızda hüquq və mənafelərimizi qoruyur. Onlara əlavə olaraq Şimalı Kipr başda olmaqla Azərbaycan və Livya kimi dost, qardaş və müttəfiqlərimizin haqq davasına dəstək verir və sonadək onlarla birlikdəyik. Biz birlikdə çalışaraq ölkəmizi daha böyük və güclü mövqeyə gətirməyi hədəfləyirik. İnşallah bunu da bacaracağıq. Buna da qadirik deyə Aqar qeyd edib Naxçıvan Muxtar Respublikasında Azərbaycan ordusunun 2 hərbi işçisi itkin düşüb. Müdafiə Nazirliyindən Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirilib ki, Şahpuz rayonu istiqamətində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun 2 hərbi qulluqçusu ərazi istiqamətini itirərək yazıb. Qeyd edir ki, hərbi qulluqçularımızın axtarışı ilə bağlı zəruri tədbirlər görülür. 11 aprel, Ramazan ayının 20-ci günüdür. Qafqaz Mücəllimənlər İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən Bakıda imsak vaxtı saat 4.40-da, iftar isə 19.29-dadır. Oruç tutanlar hər ehtimala qarşı imsak üçün göstərilən vaxtdan 10-15 dəqiqə əvvəl yemək, içmək və sائر orucu batil edən əməllərdən uzaq durmalıdır. Belə ki, cədvəllərdə olan fərqlilik bu addımı zəruri halı gətirir. Digər şəhər və rayonlarda imsak və iftar vaxtları şərh bölməsində qeyd edilib. Ramazan ayının 20-ci gününün duası. İlahi Bu gün mənim üzümə cənnət qapılarını açıb, cəhənnəm qapılarını bağla. Bu gün məni Quran oxumaqda müvəffəq et. Ey möminlərin qəlbinə aramlıq bəxş edən Allah. Allah orucunuzu qəbul etsin. Azərbaycanda aprelin 11-inə görə gözlənilən hava şəraiti açıqlanıb. Aprelin 11-də Bakıda və ətraf şəhərlərdə hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz olacağı gözlənilir. Lakin gecə və sərbəzi yerlərdə ciskin olacağı ehtimalı var, mülayim canıq küləy əsəcək. Havanın temperaturu gecə 8-11 dərəcə isti, gündüz 16-20 dərəcəsidir. Atmosfer təzyiqi 764 mm civəstrundan 758 mm civəstruna enəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaqacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gündüz yağıntıda fasilə olacaq, bəzi yerlərdə ara bir duman müşahidə olunacaq. Qəb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 6-10 dərəcə isti, gündüz 17-22 dərəcə istidir. Dağlarda gecə 2 dərəcə aşağıdan 3 dərəcəyə estidir, gündüz 3-6 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu əmə sizdən xahiş edirik